Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Zəlzələ baş verən gecə Hatayın Yayladağ rayonunda BBC evində qalan Türkiyəli blogger Taha Duymaz dünyasını dəyişib. Jurnalist yazıcı İlhami İşıq və müğənni Nihat Doğan sosial media hesablarında gənc fenomenin dünyasını dəyişdiyini açıqlayıb. İlhami İşıq Twitter hesabında "Nə gözəl uşaq idin sən Taha, huzur içində yat, ciyərim, məkanın cənnətdir inşallah" notunu əlavə edib. Qeyd edək ki, ötən ilin dekabrında Armağan Çağlayanın verilişinin qonağı olan 19 yaşlı fenomen Taha Duymaz proqramda "Bəlkə böyümədən öləcəm, bəlkə 19-da, 20-də, 25-də köçüb gedəcəm" dünyadan kimi ifadələr işlətmişdi.